Söhbət nədən gedir Qarabağ mədəniyyətimizin beşiyi layihəsindən və bugün biz daha bir dəyərli incidən söhbət açacaq audiovizual formatda. Ermənistanın tarixi mədəni abidələrimizə qarşı törətdiyi cinayət əməllərinin beynəlxalq səviyyədə ictimailəşdirilməsi üçün Mədəniyyət Nazirliyinin təşkil etdiyi Qarabağ mədəniyyətimizin beşiyi adlı layihə davam edir. Növbəti material isə Mirəli türbəsinə həsr olunub. Bəli, sözü gedən türbə Füzuli rayonunun aşağı Veysəli kəndində təpə üzərində ucalan gülləvari türbədir. Türbənin iç quruluşu iki qatlı olub, yeraltı sərdabə və yerüstü kameradan ibarətdir. Mirəli türbəsi inşaat texnikasına görə Elxanilər dövründə 14-cü əsrdə tikildiyi hesab edilir.